Bakıda uşaq döyülərək ağır xəsarət alıb. Hadisə paytaxtın Yasamal rayonu ərazisində qeydə alınıb. Belə ki, Abbas Mirzə Şərifzadə küçəsində yaşayan 2012-ci il təvəllüdlü Hüseynov Musa Samiroğlu yaşadığı evin yaxınlığında yerləşən avtomobil təmiri sexinə daxil olub. Uşağın valideynləri bildirib ki, məlum olmayan səbəbdən orada usta işləyən şəxs 8 yaşlı uşağı döyüb. Yaralı təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı onda sol qamış sümüyünün sınığı aşkarlanıb və uşaq dərhal həkim nəzarətinə götürülüb. Faktla bağlı araşdırma aparılır.